El-Casiye Diz Çökmüş Cemaat Suresi Mekke'den Azil Olmuştur 37 Ayadır Bismillahirrahmanirrahim Bağışlayan ve Mehriban Allah'ın adıyla ha Ha Mim Bunlar Allah tərəfindən Məhəmmədə sallallahu əleyhi və ali və sallamə təlqin edilmiş sirrlərdir. Bu kitab həmin bu hərflərdən təşkil olunmuşdur. Lakin heç kəsin onunla mübarizə aparmaq qüdrəti yoxdur. Bu kitabın möhkəm, həmçinin bu cür mütəşabi ayələri vardır. Andolsun olsun bizim hədsiz həlimliyimizə və mütləq hökmüranlığımıza ki, talihlərdə baş verənlər əzəli qəza və qədərin hökmündən keçmişdir. Tənzilul kitabı minallahi l hakim Bu kitab yenilmaz qudret, möhkəm yaradılış və güclü şəriət sahibi olan Allah tərəfindən nazil edilmişdir. İnna fis-semawati vall-ardi Şübhəsiz göylərdə və yerdə onların vücudunda və yaradılmalarının necəliyi və təsirlərində iman əhli üçün Allahın töhid, rübubiyyət, qudrat və hikmətindən nişanələr vardır. Və fi xalqikum <Sessizlik> və man yubith Dabbatin, ve hemçinin sizin özünüzün yaratılışınızda ve bütün alemde yaydığı canlılarda bedenlerinin ve ruhlarının farklılığı ve ruhlarının bedenlerle ilaqəsi baxımından yəqini olan bir dəstəy üçün nişanələr vardır. Waqtilan fil leyli vennahari vamma anzala Allahu minas موتها فأحيا به الأرض بعد موتها Həmçinin gecə ilə gündüzün get-gəlində onların artıb azalmasında Allahın yağış və günəşin nuru kimi göydən nazil etdiyi və vasitəsi ilə yeri öldüydükdən sonra diriltdiyi toxumlara, bitkilərə və fidanlara inşaf ruhu verdiyi ruzida eləcə də Küləklərin müxtəlif istiqamətlərə dolandırılmasında düşünənlər üçün nişanələr vardır. Tilka ya Tullahi na'lik <Sessizlik> bil haq. Ve bi ay Əddəmməhi və ayətihü əminun Bunlar kitabın bu ayələri və sizin öz vücudunuzda və təbiiyyətdə olan ayələr Allahın haqq və doğru olaraq sənə oxuduğumuz ayələridir. Buna görə də əgər bunları qəbul etməselər Allah'tan, Allah'ın sözünden ve O'nun nişanelerinden sonra hansı söze iman getirecekler? وَيْلٌ <Sessizlik> لِكُلِّ <Sessizlik> اَنْ لَمْ يَسْمَعْهَا فَبَشِّرْهُ بِعَذَابٍ أَلِيمٍ Vay olsun peşesi günah olan her bir yalan uydurana ki Allah'ın hem işe onu okunan ayelerini eşidir. Sonra onları eşitmemiş kimi tekebbürle, öz küfür ve inatkarlığında ısrar eder. Buna göre de onu ağrılı bir ezabla müjdele. Ve izâ <Sessizlik> min âyâtina şey'en ittekhazahâ huzuâ. Ulâike <laughs> lehum Bizim kitap ve nişanelerimizden bir ayet bilen zaman, ona mesgare eder. Alçaldıcı azabları olacak kestler onlardı. Min <laughs> ولا يغني عنهم ما كسبوا شيئا ولا ما اتخذوا من دون الله أولي Vələhum azabun azim Onların dünyalarının arkasında cehennemdir. Onların elde ettikleri mal, dövlət və məqam və Allahın yerinə başçı və dost olaraq götürdükləri şey Allahın onlara olan əzabından bir şeyi dəf etməyəcəyidir. Onlar üçün böyük əzab vardır. هذا هدى والذين كفروا بايات ربهم لهم عذاب من رجز اليم بقرآن baştan ayağa hidayettir. Reblerinin ayelerine küfreden kesler için çetin ve ağırlı bir ezav vardır. Allahü'l-lezi sehkara lekumul behrani tecriyel fülkü figi bi əmri. لِتَجْرِيَ الْفُلْكُ فِيهِ بِأَمْرِهِ وَلِتَبْتَغُوا Allah cemilerin onun emriyle denizde üzmeleri ve hemçinin sizin onun lütfünü Və qurudakı və sudakı nemətlərini diləməyiniz üçün bənihayət belə şükr etdiniz diyə suya xüsusi təbiət və genişlik bəxş etməklə dənizi sizin xeyrinizə rəməndir. Və sən xoralanikum <Sessizlik> ma fis sema وَمَا فِي الْأَرْضِ جَمِيعًا مِّنْهِ إِنَّ فِي ذَٰلِكَ لَآيَاتٍ لا لِقَوْمٍ يَتَفَكَّرُونَ Varlık ve idare edilmeleri, onun tarafinden olanların hamısını sizin khairinize ram etti. Hakkı bunda, bu ram etmede düşünen desteği için onun tovhid, güdret ve merhametinden nişaneler vardır. Ollüller amanu aamanu فاستغفروا للذين لا يرجون أيام الله ليجزي قوما بما كانوا يكسبون إيمان جترن نرى دكي اللهم مغلوبية و Barzax və Qiyamət kimi günlərinə iman və ümidi olmayanları bağışlasınlar və ilahi hakimiyyət gerçəkləşənə kimi onlara toxunmasınlar ki, Allah mübarizə aparan dəstəni əldə etdiklərinin müqabilində özü cəzaalandırsın. من عمل صالحا فلنفسه ومن أساء فعليها ثم إلى ربكم ترجعون يخشيش Ve kim pis iş görse öz yanınadır. Sonra siz Rabbinize taraf qaytarılacaqsınız ki emellerinizin neticelerini göresiniz. <laughs> الحكم والنبوة ورزقناهم من الطيبات ورزقناهم من الطيبات önü zati va faddanahum alal alamin Həqiqətən biz İsrail övladlarına kitab, Tövrat, İncil, Zəbur və səhifələri, hökm, hikmət, hökm çıxarmaq və hakimiyyət və peyğəmbərliyi verdik Onlara bildirçin eti, güdret halvası ve göyden gönderilmiş süfrə kimi paç şeylerden ruzu verdik. Ve onları zamanelerinde olan âlemdekilerden üstün ettik. Ve âteynâhum minel emr فما اختلفوا إلا من بعد ما جاءهم العلم بويا بينهم إن رب dakə yəqdibinəmlə qiyamətə fimanıfəxterifun həmçinin onlara dinlərinin işi barəsində aydın dəlillər verdik ki onun əsasları və qollarında qaranlıq bir nöqtə qalmasın Beləliklə onlar yalnız məsələnin həqiqəti barəsində özlərini elm yetişdikdən sonra ancaq aralarındakı həsəd, həddi aşmaq və təkəbbür üzündən ixtilafa düşər oldular. Həqiqətən sənin Rəbbin qiyamət günü onların arasında barəsində ixtilafa düşar olduqları bütün şeylər barəsində hökm çıxaracaqdır. ثم جعلناك على شريعة من الامر فاتبعها ولا تتبع اهواء الذين لا يعلمون. سورة يعني İşin ümumiyyə din işinin məxsus bir şəriəti, yəni keçmiş dörd şəriət müqabilində İslam şəriəti yolunda qoyduq. Buna görə də ona tabe ol və heç vaxt elmi olmayanların, kafir və müşriklərin nəfsî istəklərinə tabe olma. İnnəhum leyun من الله شيئا وإن الظالمين بعضهم أولياء بعض والله علي المتقين Çünkü onlar elbette ki Allah'tan gelen azabdan bir şeyi senden def etmezler. Hakikaten zalimler birbirlerinin dost ve yardımcılarıdır. Allah ise tekvalıların başçı ve yardımcısıdır. Hâzâ Qur'an və şəriət insanların bəsirət, gözü açıqlıq vasitələri və yaradılışın başlanğıc və sonuna inananlar üçün başdan ayağa hidayət və mərhəmətdir. Yəni onun təsiri həmin şəxslərədir. Əm hasibəlləzî nec trahu السيئات أن نجعلهم كالذين آمنوا وعملوا الصالحات سواء محياهم ومماتهم kumun Yoxsa günahlara batmış kəslər onları iman gətirib yaxşı işlər görmüş şəxslər kimi edəcəyimizi həyat və ölümlərinin onlarla eyni olacağını guman edirlər. Nə pis mühakəmə yürüdürlər. Və xanəqanul sema وَنَجْزِي كُلَّ نَفْسٍ بِمَا كَسَبَتْ وَهُمْ لَا يُظْلَمُونَ Allah göyləri və yeri haqq, düzgün olaraq uca və ağlın qəbul etdiyi bir məqsədlə yaratdı ki, hər bir istedad sahibi özünün layiqli kamalına çatsın və hər bir nəfs qazandığının müqabilində digər aləmdə cəzalandırılsın. Onlara əsla zülm edilməyəcək və haqqları kəsilməyəcəkdir. Ən وختم على سمعه وقلبه وجعل على بصره غشا Nəfsini səyinə öz məbudu etmiş və Allahın onun batını küfrü və niyyətinin xəbisliyi barəsində olan öz elminə və onun məlumatına əsasən öz başına buraxdığı qulağını və qəlbini bədbəxliyi möhürü ilə möhürlədiyi və gözünə pərdə çəkdiği kəsi gördünmü Beloğlan halda onu Allahdan başqa kim hidayət edə bilər? Meğer ibret götürmürsünüz. <Sessizlik> izalik min ilm inhum inkar eden müşrikler dediler bizim bu dünya hayatımızdan başka bir hayat yoktur daim ölürüz ve diriliriz bir deste ölür bir deste dirilir və ya ruhum bir bədəndən digər bir bədənə keçməsi yolu ilə bir bədəndə ölür, digər bir bədəndə yenidən dirilirik və bizi yalnız zamanın keçməsi öldürür. Mələklər zamanın keçməsi ilə ruhları bir bədəndən digərinə keçirirlər və arada başlanğıc söhbəti yoxdur. Onların bu iddiyaya dair bir bilikleri yoktur onlar yalnız güman ederler ve <Sessizlik> Bizim məat barəsindəki aydın nişanə və dəlillərimiz onlara oxunan zaman onların eğer doğruçusunuzsa bizim atalarımızı qəbrlərdən çıxarıb gətirin biz də iman gətirəy deməkdən başqa bir dəlilləri yoxdur. Allah size evvelce bu dünyada hayat bahşedir, sonra öldürür. Daha sonra sizi baresinde şek şübhe olmayan kıyamet gününe toplayacağıdır. Lakin insanların çoğu bilmir. Velillahi <Sessizlik> vel Və nə vaxt ki, saat qiyam edəcək, o vaxt ziyan görən məhv olacaq. Göylərin və yerin həqiqi maliki və sahibi Allahdır. Çünki onların yaradılması, qorunması və məhv edilməsi onun əlindədir. Batila uyanlar kıyametin qopacağı gün bəli məhz həmin gün ziyanə oğuracaqlar. Vetera kullum men jaziya

və diş çökmüş görərsən hər bir ümmət öz kitabına hər bir şəxs öz əməl dəftərinə və ya hər bir ümmət öz dini kitabına tərəf çağırılacaq və belə xitab olunacaq ki etdiklərinizin müqabilində bu gün cəzalandırılacaqsınız və ya sizin axirət cəzanız dünyadakı əməllərinizin هذا كتابنا ينطق عليكم بالحق إنا كنا نستنسخ ما كنتم تعملون Bu bizim sizin emellerinize karşı hak ve doğru danışan kitabımızdır. Çünkü biz sizin ettiklerinizin üzünü köçürürdük veya lövh-i mehvuzdan köçürür ve sizin emellerinizle tutuştururduk. ve والحاتف يدخلهم ربه في رحمته ذلك هو الفوز المبين buna görə də rəbbləri iman gətirib yaxşı işlər görən kəsləri öz mərhəmətinə daxil edəcəyidir بوها من أشجار أوردر وأما الذين كفروا أفلم تكن آياتي تتلى عليكم فاستكبرتم وكنتم قوما küfredenlere geldiği de ise onlara böyle deyilecektir. Meğer benim tevhid ayelerim size okunmurdu. Ama siz tekebbür gösterirdiniz ve onda siz günahkar bir desteğiydiniz. şübhəsiz Allahın vədi haqdır və qiyamət barəsində heç bir şək-şübhə yoxdur deyilən zaman biz qiyamətin nə olmasını bilmirik biz ancaq güman edirik və biz yəqinliyə çatmamışıq deyirdiniz Pis amellerinin cezası onlara gerçeğili şeklinde zahir olacak ve isteza ettikleri şey mühtelif əzablar onları bürəyəcəyidir. <Sessizlik> Ve onlara deyler, siz dünyada bugünkü görüşünüzü unuttuğunuz kimi, biz de bugün sizi unutacağız, azabın içinde boşlayacağız, sizin yeriniz oddur, ذلكم بأنكم اتخذتم آيات الله هزوا وَغَرَّتْكُمُ الحياة الدنيا lən xurcu nə min və ləhum yustətbun Bunun bu əsabların səbəbi sizin Allahın ayələrinə məsxərə etməyiniz və dünya həyatının sizi aldatmasıdır. Odur ki, bu gün onlar cəhənnəmdən çıxarılmayacaq üzürxahlığa çağrılmayacaq və onlardan Allahın razılığını əldə etmələri istənilməyəcək. Və lillahi hamdu rabbis semawati və rabbil ardi rabbil alamin. Buna görə də həmd sənə Göylerin Rabbi, yerin Rabbi ve âlemdekilerin Rabbi olan Allah'a mahsustur. <Sessizlik> Və o Əziz və Hikmət sahibidir. Göylərdə və yerdə böyüklük, yenilmazlıq və hökmranlıq ona məxsusdur. Və məğlub edilməz qüdrət və hikmət sahibi odur ki, yaradılışı möhkəm, idarəçiliyi sarsılmazdır.